Sənətim üçün cavan olmadı, yaxşıdır. Aynı işçi, plakı, saxta üçün Tofiq bəyə okuduğuna görə bununla bağlı bir gün 6 gündür ki, acılı qarşısı çekildi, 3 gündür ki, qovu acılı çekildi. Su da içmiyor. Daha 4-6 ay ilerleştirəndə orada ben de bunu yeşilden kimi dərhal ilə yerində qərar verdim və bildirdim ki, acılı aksiyasına başlayayım. Mən Tofiq bəyə hökm oxunan günün axşamından qoşulmuşam hazırlıq aksiyasına. Qoşulmamın da səbəbi Tofiq Yaqublunun günahsız yerə şərlənərək həbs olunmasıdır. Yəni, bugünkü gün Tofiq Yaqublu Azərbaycan xalqı üçün, vətən üçün, millət üçün mübarizə aparan bir insandır, bir qəhrəmandır. Bizim məqsədimiz odur ki, Tofiq Yaqublunun şərlənərək həbs olunduqdan sonra verdiyi acılıq aksiyası qərarına bizler de destek olup Tofiq Yaqublunun azadlığını istedik. Tofiq Yaqublu azad olana kadar biz de öz mübarizamızı ve akşamımızı devam edeceğiz. Bugün Müsavat Partiyasında bir neçə siyasi fəal, ictimai siyasi xadim Tofiq Yaqublunun 4 il 3 ay müddətində şərlənərək həbs olunmasına göre acılı aksiyasına start verdiklerini elan ediblər. Onlar qeyd ediblər ki, acılı aksiyasını Tofiq Yaqubluya bəraət verilənə kimi devam etdirəcəklər. Xatırladaq ki, Nizami rayon məhkəməsinin qərarına etiraz olaraq Tofiq Yaqublu Bakı İstintaq Təcridxanasında 6 gündür acılı aksiyası keçirir. Hər birinizi salamlayırıq. Biz bu günlər Müsavat Partiyasının qərargahındayıq. Tofiq Yaqublunun həbsinə etiraz olaraq artıq 4 nəfər burada acılı aksiyası keçirir. Yaxınlaşaq görək onların tələbləri nələrdir. Tofiq bəy, bax siz artıq deyirsiniz ki, bildiriniz ki, 6 gündür ki, aclıq aksiyası keçirirsiniz. Səhətiniz necədir ümumi olaraq? Səhətim mən də ki, normaldir. Cıxatma qalar. Səhətim ki, normaldir, yaxşıdır. Aynı işçi, plakı, saxta üçün Tofiq bəyə okuduğuna görə bununla bağlı bir gün 6 gündür ki, aclıq aksiyası keçirir. 3 gündür ki, qovu aclıq keçirir. Suda içmir. Suda içmir sizə. Siz deməli aksiyana evinizdə başlamısınız. Neçə gündür evdə edirsiniz? 5 gündür evdə idim, bir gün gəlmişəm bu. Müsavatın qərargahında edirsiniz. Nə zamana kimi acılıq aksiyasını davam etdirmək niyyətindəsiniz? O zamana kimi acılıq aksiyasını davam etdirəcəyəm ki, Tofiq bəy saxta üçün rəq olunsun və Tofiq bəy daha azad olsun və Tofiq bəy acılıq aksiyasını açan dayandırsın, biz də onda dayanırıq. Keçən bu 6 gün ərzində təcili yardımdan istifadə etmişsiniz? Etməmişsiniz. Ümumiyyətlə, öz səhətinizdə dəyişdik hissəyirsiniz? Öz səhətinizdə biraz baş ağrıdır. Ondan bağlı. Daha başqa fərq. İkincisi Azərbaycanda təcili yardım etdi. Müxtəşiyyəri saxtadır. Onunla üz verir, müzədir. Saxta səriyyəyə, saxta nəyə müzədir. Ona görə... Gəlmirlər vaxtında, yoxsa necə? Hiç ehtiyac yoktu. Ona da şükür olacak, hala ki ehtiyac yoktu. Veya da başta Tofiq Yaqublu olmayla bizim tələbimiz odur ki, Tofiq Yaqublu bununla üçüncü dəfədir ki, cinayət məcəlləsində daşıyır, saxta hökmlə onu həbs edirlər, əncə axıra qədər də sübut edə bilmirlər. Tofiq Yaqublu Azərbaycanın milli qəhrəmanıdır və Azərbaycanın dəyərli insanıdır. Tofiq Yaqublu daha azad olmalıdır. Başta Tofiq Yaqublu və bütün günahsız insanlar, bütün Qarabağ qaziləri daha azad olmalıdır. Tofiq Yaqublu bugünkü gündə 6 gündür aclıq aksiyası, ölümlə aclıq aksiyası keçirdi. Tofiq Yaqublu aclıq aksiyasının sonuna qədər bizdə qalır. Ona görə ki, Tofiq Yaqublu təkdir. Tofiq Yaqublu'nun arxasında bütün Azərbaycan durur. Biz bununla hakimiyyətə də bildirmək istəyir ki, Tofiq Yaqublu'nu plakolu olsun, Vasmoda bazada işləyən göy satan olsun, mətkim olsun, saxta işinə axıra qədər getməz. Yeyin sonudur. Tofiq Yaqublu azaddır, başta Tofiq Yaqublu bütün siyasi məhbuzu azaddır, Azərbaycana da azaddır. Təşəkkür edirik. Burada daha iki nəfər azad səs keçir. Siz neçə gündə acılı aksiyasını davam etmişsiniz? Mən ikisində Tofiq Yaqubluya prokuror iddiam 4 il 6 ay ilerləşdirəndə orada mən də bunu eşidən kimi dərhal ilə yerində qərar verdim və bildirdim ki, acılı aksiyasına başlayıram. Neçə gün idi evdə edirdiniz?
Ayın ikisindən evdəydim, bəli, yer problemimiz var idi. Artıq yer problemimiz də bu gün ay 7-si həll olundu. Yığılmışıq bura qərargaha. Yəqin ki, bizə qoşulanlar da olacaqdır. Biz Tofiq bəyin dərhal azad olunmasını istəyirik. Dün saat istəyən gəlmişsin mi? Dün saat 12-dən bura gəlmişik. Saat 3-də yerləşdirilmişik. Səhətinizdən hansı bir problem yaranıb? Hələ heç bir problem yox. Təcili tibbi yardıma vəziyyət edilməz. Hələ yox. Azlı aksiyasını nə zaman hakim etmək niyyətindəsiniz? Tofiq Yaqublu acılı aksiyasını hansı dəqiqəyə qədər irəli aparsa, biz yox, yəni öz adımdan danışam, mən də Tofiq Yaqubluya dəstək olaraq həmin ana qədər gedəcəm. Təşəkkür edirik. Və siz də artıq qoşulmuşsunuz, siz nə zamandan azlı aksiyasına qoşulmuşsunuz? Mən Tofiq bəyə hökm oxunan günün axşamından qoşulmuşam Azad aksiyasına. Qoşulmanın da səbəbi Tofiq Yaqublunun günahsız yerə şərlərinə həbs olunmasıdır. Yəni, bugünkü gün Tofiq Yaqublu Azərbaycan xalqı üçün, vətən üçün, millət üçün mübarizə aparan bir insandır, bir qəhrəmandır. Ona görə də mən Tofiq Yaqubluya dəstək olaraq baxsiyaya qoşuluram və birbaşa Azərbaycan hökumətindən Tofiq Yaqubluya azadlıq tələb edirəm. Və Tofiq Yaqublu azad edilənə qədər mən bu aksiyanı davam etdirmək niyyətindəyim. Səhətinizdən hansı bir problem yaranıb mı? Hələ ki, yoxdur. Biraz baş ağrılar, o da olan şeylərdir. Yəni, elə bir ciddi problemləri yoxdur. Heç, yəni, təcili yardıma da heç bir yerə də müraciət etməmişəm hələ ki. Təşəkkür edirik. Bəy, siz neçə gündür hastalıqsasına başlamışsınız və vəziyyət nə yerdədir? Salamünaleyküm, mən bugün başlamışam azadlaşmaya. Bilirsiniz ki, Tofiq Yaqublunun müdafiə komitəsi yazılmışdı Müsavat Partiyasında və mən də həmin müdafiə komitəsinin üzvüydüm. Ona görə də müdafiə ilə bağlı digər işlər gördüyümüzə görə, yəni bugündən başladıq biz azadlaşmaya. Müsavat Partiyasının kəndisəri təşkilatı olaraq da, daim təşkilatı olaraq da, yalnız mən deyiləm, yəni daim təşkilatdan da razı axar keçirilən məlum fərqli olaraq, yəni Şəkidə və digər bölgələrdə. Bizim məqsədimiz odur ki, Tofiq Yaqublunun şəhərlər həbs olunduqdan sonra verdiyi azad aksiyası qərarına bizlər də dəstək olub Tofiq Yaqublunun azadlığını istəyirik. Tofiq Yaqublu azad olana qədər bizlər öz mübarizəmizi və aksiyamızı davam etdirəcəyik. Səhətinizdə nasıl bir problem yaranıb? Hələ ki, yox, birinci gündür. Yəni, normaldır hər şey. Amma bu azad aksiyasına görə bu günlər artıq maşınlar mülkü geyimdə, yəni polislər artıq qərargahın ətrafında gəzməyə başlayıb. Hətta bizi qərargah hadisinə girib bayaq bir müsavat çıxan soruşlar ki, bəs burada kondisioner ki, usta kimi gəlmiş uzad. Tanımayıb o da. Mən getdim, mən gələndə qaçdım, indi maşına getdi. Yəni, artıq gözlənilərdir ki, yəni bu qərargahın ətrafını sağlıqlar, yəni münaqişə edirlər. Yəqin ki, təzib göstərməyə çalışacaqlar. Amma mən istəyirəm ki, müsavat parçası da, digər buradakı azadlıq göstərən şəxslər də dəfələrlə təzyiqə məruz qalıbdır və bu kimi təzyiqə bizi çox yolumuzdan döndürə bilməz. Tofiq bəy azad olana qədər bizim aksiyamız davam edəcək. Ümumi olaraq heç başqa şəxslərdən, partiya üzvlərindən və digər vətəndaşlardan müraciət edən olub ki, azadlıq aksiyasını sizinlə bərabər davam etsin. Var, əslində mənim özümə bu günlərdə çox müraciətlər var. Sadəcə bilirsiniz ki, pandemiya şəraitinin uyğun olaraq 5 nəfərdən artıq olmamalıdır. Hələ ki, yəni bu otaqda bir nəfər də ola bilər. Yəni, yəqin ki, o sabahda ya da birisi gündə bir nəfər bu otaqda olar. Əgər daha çox olsa, biz fikirləşirik ki, parça olaraq başqa bir otaqda açıb, yəni, orada da 5 nəfər kimi, məsəl üçün, yerləşdirmək mümkün olsa, elə bir düşüncəmiz var. Amma hələ ki, müraciətlər var. Daha çox biz biraz müraciətlər yəni, geliştirməyə çalışırıq ki, çünki otaqda hazırlamalı, yataq problemi və digər problemləri həll edir. Digər partiyaların qərargahlarla, ümumiyyətlə, digər partiyalarla danışıqlar gedik ki, onlar da qərargahlarını açsınlar, sınar zəlaqsiyacılar və digər şəxslərin qoşulması şərait yaratsınlar. Onunla bağlı mənim məlumatım yoxdur, amma bilinən bir şey var ki, bütün proseslərdə qərargah lazım olursa, hər zaman qapısı açıq olan qərargah müsavat partiyasının qərargahı olur və biz hər zaman Tofiq bəy onu da bilmiyoruz, amma digər məsələlərdə də yəni hər zaman bizim qərargahımız haqqı qurdan bazı yapan hər kəs açıqdır. Yəqin ki, ona görə də birinci növbədə inanıram ki, bizə müraciət olunub. Çünki biz ən önəmli və ən çox bu işlər görən partiyamız olduğumuza görə, yəni bizə bununla bağlı ilk öncə ağır görən partiyamız sağlar müraciət olur. Yəqin ki, inanmıram. Amma olubsa da xəbərim yoxdur. Təşəkkür edirik. Təşəkkür edirik. Sağ olun.
Hörmətli izləyicilər, hal-hazırda Müsavat Partiyasının Qaraqanda artıq 4 nəfər Tofiq Yaqubunun azad olunması üçün hazırlıq hissəsinə başlayıbdı. Onların 3 nəfəri ayın 2-sindən, digər bir nəfər isə Müsavat Partiyasının Gəncələr Təşkilatının sədri Elman bəy isə bugündən azad hissəsinə qoşulur. Biz izləyicilərə görə təşəkkür edirik.